Mahsun Qırmızıgülün rejissorluğu ilə real hadisələr əsasında çəkilən Möcüzə 2 Aşk filminin 4 dekabrda möhtəşəm qala gecəsi keçirilib. Yeni kanalın tədbirdən özəl olaraq əldə etdiyi görüntülərdən də bəlli olur ki, qala gecəsində Türkiyəli ulduzun Azərbaycanlı dostu və tanınmış iş adamı Mübariz Mənsumov ailə üzvləri ilə birlikdə iştirak edib. Tədbirdən fotoları sosial şəbəkə hesabında paylaşan Mübariz Mənsumov filmin uğurlu alındığını xüsusi vurğulayıb. Dünən çox möhtəşəm bir gün oldu. Qardaşım Mahsun Qırmızıgül Möcüzə 2 Aşk filminin təqdimat mərasimini keçirdi. Dostum Mahsun bəy sözün həqiqi mənasında möcüzə yaratmışdı. Əziz qardaşıma əllərinə sağlıq deyib gələcək işlərində bundan da böyük uğurlar arzu edirəm. Qeyd edək ki, Mübariz Mənsumov, mərhum əməkdar artist xanım Qafarovanın qızı Gövhərin bu filmdə rol almasını Türkiyənin məşhurları ilə qırmızı xalçadan keçməsini böyük sevinclə qeyd edib. Doğrudur, bu filmdə ona verilən rol kiçik idi. Amma Gövhər qızımız peşkarlarla çalışdı. Həftələrlə onlarla birgə əziyyət çəkdi. Gələcək işlər üçün böyük təcrübə əldə etdi. Amma bundan böyük uğur və mənim ürəyimi dağı döndərən hadisə odur ki, Gövhər qırmızı xalçadan keçərkən bütün türk mətbuatının önündə Azərbaycanımızı təmsil edirdi. Gövhər qızım, hər zaman vətənimizi belə layiqli şəkildə təmsil etməyini arzu edirəm. Sənə baxıb sevinmək o qədər gözəl hissdir ki, bu anları yenidən yaşamaq hər birimiz üçün böyük fəxr, şərəf və arzudur. Həmin möhtəşəm mərasimdə hər kəs bilirdi ki, sən Azərbaycandan gəlmisən. Mənsumov Gövhər balaya arzularını da bölüşüb. Əlbəttə ki, sənin gələcəyin öz əlindədir. Burada söz sahibisən, istədiyin kimi öz iş fəaliyyətini qura bilərsən. Bununla belə arzu edirəm ki, bu sənin ikinci sənətin olsun və burada da bizi yüksək səviyyədə təmsil edəsən. Gövhər isə yeni kanalı özəl açıqlamasında bildirib ki, rol elə böyük olmasa da, əsas məsələ həmin heyətdə yer almaq idi. Türk aktyorlarla birgə çalışmaq böyük uğurdu. Həftələrlə çəkilişlər oldu. Çox çətin, amma maraqlı idi. Peşəkarların filmin necə çəkməsinin əyani şahidi oldum.